Sual verdin ki, Qur'anı hafiz olmaq üçün ərəb dilində bilmək şərtdirmi? Qur'an əzbərləmək üçün məsləhət verərdiniz. Yəni, ərəb dili bilmək, yəni əzbəri asanlaşdırır. Yəni, şərt deyildir. Amma ərəb dili biləndə insan onu daha yaxşı əzbərləməsinə səbəb olur. Və həmçinin elə sünnəyə uyğundur ki, mənasını anlayaraq Qur'anı əzbərləməsi. Və bəzən insanlar mənasını anlamadan əzbərləyir və çox vaxtda o cür əzbər onlara bir fayda vermir. Və görürsən ki, Quran hafizidir, yəni asilikləri, günahları yəni çoxdur və yaxud digər yəni zəlalət yolundadır. Yəni Quranı anlamadan, dərk etmədən əzbərlədiyi üçün Quranın təsiri də onun üzərində ortaya çıxmır. Ona görə öyrənərək, başa düşərək öyrənərsə, inşallah onun insana gözəl təsiri olar.